İslam Azəri Xəbər Portalının Kim Kimdir rubrikasının növbəti personajı Məhəmməd Əmin Rəsulzadədir. O, 1884-cü ildə Novxanı kəndində dindar ailədə anadan olub. Rus müsəlman məktəbini bitirdikdən sonra Bakı Texniki Məktəbində rus dilində təhsil alıb. 17 yaşındaykən ölkədə ilk dəfə Rus imperiyasına qarşı gizli mübarizə aparmış müsəlman gənclik təşkilatını yaradıb. Apardığı ictimai-siyasi fəaliyyəti nəticəsində həbs təhlükəsi ilə üzləşir və vətəni tərk etmək məcburiyyətində qalır. İran və Türkiyədə keçən bir neçə illik mühacirətdən sonra 1913-cü ildə vətənə geri qayıdır. Qurucularından biri olduğu Azərbaycan Xalq Cumhuriyyəti 1920-ci ildə Sovet ordusunun işğalı ilə süqut edir. Rəsulzadə isə həbs edilir. Stalin tərəfindən azad edildiydən bir müddət sonra isə qaçaraq Türkiyəyə gəlir. İllərlə mühacirətdə davam etmiş siyasi fəaliyyəti 1955-ci ildə vəfatı ilə sona çatır. Ailəli idi, 4 övladı olub.